Azərbaycanda tanınmış vəkil həbs edilib. APA TV-nin tazasından xəbər verir ki, uzun müddət vəkillik fəaliyyəti ilə məşğul olmuş Vüqar Səfərli dələduzluqda ittiham olunur. O, bir neçə vətəndaşın etimadından istifadə edərək onlara qarşı köklünün miqdarda dələduzluq edib. Zərər çəkənlərə dəymiş ziyanın məbləği 200 min manattan artıqdır. Vüqar Səfərlinin əməlindən ən çox zərər çəkən isə tanınmış bloqer Sabina Katanovadə 130 min manatdan çox zərər vurulduğunu bildirir. Vüqar Səfərli barəsində məhkəmənin qərarı ilə 3 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Hazırda faktla bağlı başlamış cinayət işi üzrə istintaq tədbirləri davam etdirilir. Azərbaycan vəkillər kolleciyasının sədri Anar Bağırov lentaza çıxlamasında bildirib ki, Vüqar Səfərli əvvəllər kolleciyanın üzvü olub. Onun sözlərinə görə Vüqar Səfərli bir müddət əvvəl kollegedən uzaqlaşdırılıb.